Dağın dərən geyinibdir al əlvan. Ərənlər oxuyur düşmənə meydan. Qələbə sevinci ruha verir can, zəfərin mübarək can, Azərbaycan. Vətən sənin uğrunda şəhid candır. Hər oğlun, hər qızın bir qəhrəmandır. Tarixdə yenilməz zəfər yaşandı. Zəfərin mübarək can, Azərbaycan. Dağların qoynunda ucaldı bayraq. Dağların qoynunda ucaldı bayraq. Doğma Qarabağa qayıtdı torpaq. Yağı düşmən qovuldu, o bir qorxaq. Zəfərin mübarək can, Azərbaycan. Qovuşdu əbədiyyət zirvəsinə. Mahnılar da qoşuldu bəstəsinə. Kamil qızı nəğmə yazdı vəsvinə. Zəfərin mübarək can, Azərbaycan. Zəfərin mübarək can, Azərbaycan.